Salam hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masaza qəsəbəsində 533 nömrəli marşrut yolunun yaxınlığında gözəl üç otağlı, altı qarajlı bir həyət evini sizə təqdim edirəm. Qeyd etmək istəyirəm ki, hörmətli izləyicilərimiz, bu layihə, yəni digər evlərdən fərqli olaraq qiyməti e, sərfəli qiymətə satışa çıxıb. Bax gördüyünüz kimi bu formada gözəl həyətan sahəsi var. Deməli, ki, sota yaxın torpaq sahəsində görmək düzəcəyimiz. Bax, burada alt hissəsində belə bir e, zəlzəməsi var. Bax, burada bir maşının, yəni bax bu hissəyə sığa biləcək. Yəni bir garaj düzəldirsiniz. Burada da, yəni aşağıda otaqlar bölüb istifadə etmək olar. Yox, əgər 3 otaqlı ev kimi istifadə etmək istəsəniz, aşağının boş bir sahə kimi də istifadə etmək olar. Bax gördüyünüz kimi burada, yəni çox layihələrdə adətən buranı mətbəx kimi istifadə edirlər, oradan kiçik e, giriş qapısı qoyulur. Bura sanitari qovşağın yeridir, bura bir yataq otağının yeridir və burada da e, o qaraj isə kəsiləndən sonra burada da bir otaq qalır. Və keçək evin tikiliş formalarını isə daha yaxından izah edək. Bax gördüyünüz kimi hörmətli izləyicilərimiz, atma taxtalar çox yaxın və məsafələrlə atılıb və gördüyünüz kimi, yəni keyfiyyətli daxtlardır. Evin alt hissəsi, bax bu hissələr beton, rigerdir. Qiymətini bir daha vurğulamaq istəyirəm 48.000 manatdır. Hörmətli izləyicilərimiz, real alıcıya yaxşı endirim olunacaq. Sənədləri qaydasındadır, ərazidə bütün kommunallar daimidir. Qaz, su, işıq, yəni bunların hamısı var, fasiləsizdir vaxt gördüyünüz kimi bu da həyətan sahəsi bu formadadır. Yəni təkcə bu həyət hissəsinə iki maşın, yəni iri həcmli maşın rahat şəkildə yerləşə bilər. Və qaxırıq evin əsas yaşayış üçün nəzərdə tutulmuş hissəsinə. Üç otaq də hörmətli izləyicilərimiz. Daxil oluruq evin içinə. Bax gördüyünüz kimi hörmətli izləyicilərimiz, evdə divar kağızları yoxdur, amma nəzərə çatdırmaq istəyirəm ki, çox keyfiyyətli tikilib. Yəni almağa dəyər. Bax burada sol tərəfdə gördüyünüz kimi baxın görə bilər mətbəxi var. Bu formada mətbəxdir. E, kombi xətləri çəkilib. Yəni tam hazır şəkildədir. Bax bu formada mətbəxi hörmətli zəyicilərimiz. Bağadır dəhlizdə, <coughs> dəhlizdən növbəti olaraq daxil olacağımız otaq qonaq otağıdır. Yəni burada pol döşəmə yeri yəni, laklanacaq, tam hazır şəkildə təhvil veriləcək. Və həracı da tam Yaşaışdı. Ərazidir. Bax burdan görürsüz həyətinin pəncərəsi var. Qonaq otağında. Görcləri yeni normaldır. Ən əsası da gənclər yəni, üçün çox gözəl bir təklifdir. Və oradan da bina çıxış qoyub hörmətli zəcəyimiz Təxilov növbətçi otağına hansı ki yataq otağı kimi nəzərdə tutulub. Bax burda belə bir yataq otağı var. Bu formada yataq otağıdır. Gördüyünüz kimi və qayıdırıb dəhlizə. Dəhlizdə, dəhlizdə növbəti olaraq daxil olacağımız otaq növbəti yataq otağıdır. Hörmətli izləyicilərimiz, həqiqətə almağa dəyər, çünki qiymət baxımından əla bir qiymətdə 48 manata deyildir. Yəni real alıcıya qiymətdə endirim olunacaq. Və burada da belə bir hamam otağıdır, gördüyünüz kimi bax bax bu formada hamam otağıdır. Və qeyd etmək istəyirəm ki, dörd bir tərəfi qoşa daşdır və tikintidən anlayışı olan insan gəlib yaxından görə bilər ki, yəni bu ev indi tikilib qiymət 48 min manatdır, bir daha da təkrarlayırıam. Real alça endirim olunacaq. Barter olunmur, nağd satılır. Bizə dinlədiyiniz üçün təşəkkürlər kanalımıza. Abunə olmağı, videomuzu bəyənməyi unutmayın.